Hörmətli izləyicilər, videonu bəyənərək bizə dəstək ola bilərsiniz. Çoxu Ukraynanın Mariupol şəhərində gedən döyüşlərdə öldüyündən qondarma Donetsk Xalq Respublikasında xalq ministeri praktiki olaraq qalmayıb. Bu barədə Ukrayna Müdafiə Nazirliyi Baş Kəşfiyyat İdarəsindən bildirilib. Məlumata görə, Mariupol istiqamətindəki döyüşlərə Rusiya Qondarma Qurumunun Daxili İşlər Nazirliyinin bütün şəxsiyyətini, o cümlədən Respublikanın daxili qoşunlarını, Daxili İşlər Nazirliyinin Donetsk Akademiyasının kursantlarını da cəlb edib. Onların verdiyi canlı qüvvə etkisinin sayı açıqlanıb. Mariupol istiqamətində separatçıların 26-sı kursant olmaqla 1000 nəfərə yaxını öldürülüb. 2800 nəfər döyüş qabiliyyətini itirib. Başqa istiqamətlərdə isə 500-ə yaxını ölüb. 2100 nəfər döyüş qabiliyyətini itirib. Kanada Ukrayna silahlı qüvvələrinə 155 mm-lik M777 haubitsaları verib. Bu barədə Kanadanın Milli Müdafiə Naziri Anita Anand Twitter səhifəsində yazıb. Kanada Ukraynanın tərəfindədir. Biz ABŞ-la əməkdaşlıq edərək Ukrayna qüvvələrinə bir neçə M777 haubitsa və müvafiq sursatları çatdırdıq. Nazirin sözlərinə görə, Kanada Ukraynaya Karl Gustav tank əleyhinə qumbar atan üçün əlavə sursat verib. Bundan əlavə, o rəsmi Ottavanın Ukrayna silahlı qüvvələrinə zirehli texnika və digər yardımlar göstərəcəyini bildirib. Kanadanın CBC telekanalı Ukraynanın 4 nisbətən yeni M777 haubitsa aldığını xəbər verib. Qeyd edək ki, daha əvvəl Kanada hakimiyyətinin Ukraynaya ağır artilleriya göndərəcəyi barədə məlumat yayılmışdı. İran İnqilab Keşikçiləri Qvardiyasının Sistan Bəlucistan əyalətindəki bölmələrinin komandanının müavini General Pərviz Absalının oğlu Mahmud Absalan naməlum şəxslər tərəfindən öldürülüb. Hadisə əyalətin mərkəzi Zahidan şəhərində olub. Məlumata görə hadisə baş verən zaman Mahmud Absalan Zahidandakı nəzarət buraxılış məntəqələrindən birində olub. Bildirilib ki, avtomobillə keçən naməlum şəxslər atəş açaraq onu öldürüblər. Mahmud Absalan İnqilab Keşikçiləri Qvardiyasının generallarından birinin mühafizəçisi işləyib. Sistan Bəlucistan əyaləti valisinin müavini Əli Rıza Mərhəməti hücum etməkdə şübhəli bilinənlər Zahidan şəhərinin girişindəki nəzarət buraxılış məntəqəsində tutulublar. Qeyd edək ki, Sistan Bəlucistan İran üçün gərginlik mənbələrindəndir. Bu əyalət Əfqanistan və Pakistanla həmsərhəddir. Hər üç ölkənin sərhədində əsasən bəluclar yaşayır. İndiyədək 973 Ukraynalı uşaq Türkiyəyə təxliyə edib. Bunu Ukraynanın birinci xanımı Yelena Zelenskaya Anadoluya müsahibəsində deyib. Prezident Rəcəb Tayyip Erdoğan və xanımı Əminə Erdoğanla müharibədən əvvəl başlanan dostluğumuz indi daha da güclənib. Uşaqlarımız üçün təhlükəsiz yer axtaranda Türkiyə ən çox üstünlük verdiyimiz ölkələrdən oldu. Bizə bu mövzuda kömək etməsi üçün Əminə xanıma müraciət etdim. Nəticədə Türkiyənin dəstəyini sözdə yox, əməldə gördük. Böyük Britaniyadakı supermarketlər bitki yağının satışını bir müştəriyə ən çoxu 2 butulka olmaqla məhdudlaşdırıb. Bu cür qaydalar pərakəndə satış şəbəkələrində tətbiq edilib. Tesco supermarketlərinə bir müştəriyə maksimum 3 butulka yağ almağa icazə verilib. Bəzi mağazalar hətta zeytun və kolza yağının satışına məhdudiyyətlər qoyub. Bu addım Rusiyanın Ukraynada keçirdiyi xüsusi əməliyyat fonunda tədarük zəncirində yaranmış problemlər səbəbindən tətbiq edilib. İş ondadır ki, Böyük Britaniya günəbaxan yağının çox hissəsi Ukraynadan gətirilir. Hazırda satıcılar ona əvəzləyici axtarır. Rusiya ordusu qoşunların yenidən qruplaşdırılmasını başa çatdırır. Bu barədə Ukrayna Baş Kəşfiyyat İdarəsindən bildirilib. Onlar Ukrayna silahlı qüvvələrinin ən əsas yerlərini müəyyən etməyə çalışırlar. Bu Donetsk əməliyyat bölgəsində geniş miqyaslı hücuma başlamaq üçündür. İndiyədək Belarus ərazisində bizim şimal sərhədlərimizə yaxın ərazidə cəmlənmiş bütün tabor taktiki qrupları indi Ukraynanın şərqinə keçirilir. Qarşı tərəfin Mariupoldakı Azovstalı hücumunu dayandırmaq barədə iddia edən qərarı həqiqətə uyğun deyil. Bizə olan məlumata görə onlar konkret obyektlərə Milli Qvardiyanın cəlb edilməsini planlaşdırırlar.
Rusiya ordusu Ukraynaya raket zərbəsi endirmək üçün sualtı qayıqlardan istifadə edir. Bunu Odessa vilayəti hərbi administrasiyası əməliyyat qərargahının mətbuat katibi Sergey Praschuk bildirib. Onun sözlərinə görə, Ukrayna ərazisindən kalibr tipli raketlərdən zərbə endirmək məqsədi ilə rəqib Qara dənizdə asılı 4 sualtı qayıqdan istifadə edir. Söhbət Paltus 877 sualtı layihəsindən gedir. Raketlər 50 metr dərinlikdən buraxılır. Bu halda onları radar və peyk təsbit edə bilmir. Mariupolun müdafiəçiləri təslim olmayacaqlar. Bunu Ukrayna Prezident Ofisi rəhbərinin müşaviri Mikhail Podolyak deyib. Bu prinsipial məsələdir. Azov alayı şəhərin müdafiəsini qoruyacaq deyə o bildirib. Podolyak həmçinin bildirib ki, Mariupolda insanların təxliyəsi Rusiyanın reputasiyasına müsbət təsir edə bilər. Kiyevdə baş verənlərdən sonra Rusiya Mariupolda sübut edə bilər ki, hələ insanlığı itirməyib. Ukrayna Baş nazirinin müavini, reinteqrasiya naziri Irina Vereshchuk bildirib ki, bugün Mariupoldan dinc sakinlərinin təxliyəsi baş tuta bilər. Mariupolda Rus işğalçıları Ukrayna qüvvələrinin müdafiə etdiyi Azovstal zavoduna yenidən aviya zərbələri başlayıb. Bu barədə Ukrayna Prezident aparatı rəhbərinin müşaviri Aleksey Arestoviçin Prezident aparatının Facebook səhifəsində dərc olunan video müraciəti zamanı deyilir. Ağır xəbərimiz var. O da budur ki, düşmən Azovstal bölgəsində Mariupol müdafiəçilərinin son müqavimətini yatırmağa çalışır və zavoda, qoşunlarımızın müdafiə zonasına hava zərbələri endirməyə davam edir. Hücum həyata keçirməyə çalışacaq deyə Arestoviç bildirib. O qeyd edib ki, Ukrayna müdafiəçiləri çox çətin vəziyyətə rəğmən dayanırlar. Hətta əks hücumlar təşkil edirlər. Böyük Britaniyanın baş naziri Boris Johnson Rusiya silahlı qüvvələrinin Ukrayna ilə müharibədə qalib gələcəyi ehtimalını bildirib. Qərb kəşfiyyatının Rusiyanın Ukraynadakı müharibəyə dair məlumatlarına istinad edən Johnson bunun real ehtimal olduğunu qeyd edib. Putinin böyük ordusu var, lakin o çox çətin siyasi vəziyyətdədir. Çünki fəlakətli səhvə yol verib. Onun indi gördüyü yeganə hər variant Ukraynalıları məhv etmək üçün artilleriya ilə idarə etdiyi dəhşətli hərbi yanaşmasından istifadə etməyə davam etməkdir deyə Johnson qeyd edib. Baş nazir həmçinin Britaniyanın Ukraynaya daha çox artilleriya göndərəcəyini bəyan edib. Washingtonun Kiyevə ayırdığı hərbi yardıma 700-dən çox Switchblade puası, 90 ədəd Haubitsa və 16 ədəd Mi-17 təyyarəsi daxildir. Bu barədə Pentagonun yaydığı bəyanatda deyilir. Sənəddə qeyd olunur ki, söhbət artıq Ukraynaya çatdırılan və göndərilməsi planlaşdırılan silah-sursatdan gedir. Birləşmiş Ştatların Ukraynaya ayırdığı hərbi yardımın ümumi dəyəri aprelin 24-dən bəri 3,4 milyard, yanvar ayından bəri isə 4 milyard ABŞ dolları təşkil edir. Bura 1,4 mindən çox Stinger portativ zenit raket kompleksi, 5,5 mindən çox Javelin tank əleyhinə raket kompleksi, 14 mindən çox digər tank əleyhinə sistem daxildir.